Boyun osteoxondrozu baş ağrılarına ciddi səbəb olan hallardan biridir. Deməli, bunu necə ayırd edə bilərik? Baş ağrısı olan insanın başında şiddətli ağrılar olan zaman deyirik ki, boynunu masaj elətdir və yaxud da həkim özü masaj eləyir və yaxud da evdə birisi var masaj eləyir. Əgər bu xəstənin halında bir təxminən 40-50% yaxşılaşma baş veribsə, deməli boyun osteoxondrozu ağrılara səbəb olur. Boyun osteoxondrozunu müalicə eləmək lazımdır. Boyun osteoxondrozunun da müalicəsi çox rahatdır. Məsələn, boyuna həftədə bir 8-10 ədəd boyun, bir də kürək nahiyəsində, məsələn, tutalım ki, boyuna 6 dənə qoyduq, 2 dənə də bu kürəkdə onurğanın sağına, ikisində soluna 10 ədəd. Məsələn, bir həftədə bir dəfə 10 ədəd zəli qoyur, 10-12 ədəd qoyur. Bu da 5-6 həftə. Bununla boyun osteoxondrozunu yavaş-yavaş müalicə eləmək olur. Və bir də boyunu gündə bir dəfə axşamlar qarasilə yağı ilə 5 dəqiqə masaj eləmək. Boyunu kürək nahiyəsini. Bundan sonra xəstələrin deyərdim ki, çox hissəsində də yenə baş ağrıları keçir.